Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Bugün əzizləyicilər, ikinci videomuzda efirə gedir. İlk olaraq ikinci videomuzda Erşən qardaşın evindəyik, Erşən qardaşın səhhəti ilə bağlı inşallah sizlərə məlumat verəcək və Erşən qardaşa göndərilən maddi yardımları ilə Erşən qardaşın həm də siz dəyərli insanların inşallah nəzərinə çatdıracaq. Erşən qardaş, necədir vəziyyət? Sağ ol, hər şey əladır. Böyrəkdən əsər alamaq qalmıyor. Vəziyyət əladır. Böyrəkdən üzə təmiz qıtardır. Allaha şükür. O ağır-ağır getdi. Allah üçün əlaq olsun. Allah sağ olasın. Deyirəm ki, məni birinci, ən birinci bəladan qıtardır. Sağ gedir. Əşəkdir. Çox sayılır. Heç bir ağrı yox, qılan yox, dərmanlar onun üçün. Maricədə normal gedir. Erşən qardaş, çox saylı izləyicilər tərəfindən salamlar var sizə. Sağ olsun. Səhhətlə bağlı izləyicilərimiz məndən məlumat istəyirlər, xəbər tuturlar ki, Erşən qardaşın vəziyyəti ilə bağlı, Erşən qardaş nə ağrı, neyini, ağrısı ilə acısı var mı, yox mu? Elə özün öz dilindən dedin. Heç tatı yoxdur, narahat olmasınlar, hər şey gedir. Arxada qalır. Allah. Bütün o buzda ağrılar, o pürüstürlər ki, ağrı da bir keç olmaq olur. Nə qoydu da daş çıxdı, Allah bu da ağrısın, o adam baxır dəyişəcək yəni. Deməli, əzizləyicilər, Rasım əmi bu günləri əmsi oğlunun, daha doğrusu əmsi nəvəsinin xeyir işindədir, mədrisdə olduğu üçün. Rasım əminin renti ala bilmədik. Yəqin ki, sabah gəlsək, sabahlarım inşallah Rasim əmində lenti alacaq. Bir bizim, deməli, qürbətdə Rusiyanın Tiver şəhərində yaşayan Əslan Cəlilabad rayonundan bir qardaşımız bizə bir arzusu, istəyi var idi. Yəni, Erşən qardaş, sənə əməliyyatı, maddi dəstək olan qardaş, yəni, bugün də bizlə danışmışdır ki, Erşən qardaşın ayağının əməliyyatı üçün də maddi dəstək olacaq. Yusuf balamızın atası qeyd etmiş ki, Rasim əmi iki parça sevgiyə aid şeir deyərdi. İnşallah sabah əlləyəcək. Qismət budur, buymuş qismət, əziz qardaş. İnşallah yəqin ki, sabah ya bir üçün gün, inşallah Rasim əmi arzunun istəyini yerinə yetirər. Deməli, Erşən qardaş, bərin şirin, ömrün uzun. Demək olar ki, nəzərdə tutduğumuz 4000 üzr istəyirəm, 6500 manatın 2000 manatdan artığını yığmışıq. İnşallah yerdə qalan vəsaiti də qısa bir müddətdə cəmləyib, inşallah sənin ayağını da əməliyyat etdirəcək. Deməli, Erşən qardaş, yenə arzu bibimiz 1000 manat göndəribdir. Efirdə qeyd eləmişəm. Sizə fərdi qaydada çatdırıram. Ən çox əziyyəti o çəkir. Allah hamısı çəkir. Allah hamısının canı sağ eləsin. Arzu xanım da başda olur. Yəni bu əməliyyata Arzu bibə komandirliyi Arzu bibə eləyir. Onun üçün də yəni bu Erşən qardaşın həqiqətən də ayağının və böyrəyinin əməliyyatının demək olar ki, başlıca səbəbkarı Arzu bibidir və Arzu bibiyə dəstək olan insanlardır. Hər birinə Erşən qardaşın adından və öz adamdan dərin təşəkkürümü bildirirəm. Allah hamısının köməli olsun. Amin inşallah. Allah canları sağ etsin inşallah. Deməli, Erşən qardaş, 1697 manatdan əlavə, 1697 manatdan da əlavə əlimizdə deməli var 9000 rubl. 9000 rubl və əlavə olaraq 2000 əlavə olaraq deməli 3500 rubl. Niyə 3500 rubl? Deməli, 2000 rublun bir qardaşımız qeyd edib ki, Erşən qardaşın evinə əgər bazarlıq ehtiyacsa bazarı alınsın, ehtiyac olmasa əməliyyatına sərf olunsun və bir qardaş isə 1500 rubl göndərib. O qardaş da qeyd edib ki, Erşən qardaşın əgər evinə ərzağına ehtiyac olsa, ərzağına sərf edərsiniz. Olmazsa, əyəlum... Sağ olsun, qoy olmuşsun. O səfərsə, o 100 manatda qeşə pazarı verir. Elə? Yəni, problem yoxdur. Problem yoxdur pazarı. Hə, laf yaxşı. Onda... Onda görə Erşən qardaş... O səfər o 100 manat, 125 manat deyirin ki, pazarı verir.
atomda nə lazımdır? Çox gözəl, çox gözəl. Onu da belə deyək də. İki nəfər adamdırsa, yəni o. Hə, çox gözəl. İndi arada qurbanlıq kəsəndə də ət də gətirəcəm. Ətdən də probleminiz olmaz inşallah. Deməli, Elşən qardaş, qoy elə başdan qeyd edeyim. Ayağımızın, ayağın əməliyyatı ilə bağlı göndərilən şəxsləri mən nəzərdə çatdırım, nə qədər vəsait göndərilibdi. Yəni bunların bir qismini qeyd eləmişəm, izləyicilərimiz baxıbdı, elə səmimi özüm deyirəm. Deməli, Rusiyadan Sochi şəhərindən Gerenboy rayonundan 3 qardaş tərəfindən 1000 rubl göndərilibdi. Rusiyadan Volokot şəhərindən Elnur qardaşımız 1000 rubl göndərilibdi. Rusiyadan Şəmkir rayonunun kiçik Dəhnə Şəkir rayonunun kiçik Dəhnə kəndindən bir qardaşımız 2000 rubl göndərilibdi. Bakıdan Boeing təyyarəsinin pilotu 100 manat göndərilibdi. Eşitmişdin onu sən? Yox, onu eşitdim. Göylərdə çan oğlan. Allah sağ olsun. Yəni bir neçə dəfə bizə maddi dəstək olubdu. Qardaş ilk olaraq sənə dəstək olubdu 100 manat. Yəni 300 manat vəsait göndərmişdi. Onun 100 manatı sənin üçün, 200 manatın İlhamə ana üçün. Deməli, növbəti şəxs Rusiyadan Tver şəhərindən Cəllabat rayonunun 3 dəfə kəndindən Yusif Balanın atası 20 manat göndərdi. Bax, qardaş şeiri istəyən qardaş idi. Deməli, bir dəfə 20 manat göndərir, indi yenə 1000 manat pul göndərəcək, 1000 rubl. Növbəti şəxs yenə Rusiyadan Balakən rayon sakini 500 rubl göndərdi. Növbəti şəxs Türkiyədən Arzu bibimiz 1000 manat göndərdi. Yəni bunu mən sənə bu ayağın əməliyyatı ilə bağlı. Sonuncu yəni göndərənlər deyirəm. Ola bilər burada böyrəyin əməliyyatına da göndərən şəxslərin adı ola bilər. Çünki elə siyahını mən istədim ki, bütöv oxuyam. Yəni ola bilər ki, burada göndərən şəxslər böyrəyə əməliyyatını göndərən şəxslərin adı olar. Yəni problem yoxdur. Sonra deməli növbəti şəxs Rusiyadan Moskva şəhərindən Hacıqabul rayonunun Talış kəndindən bir qardaş 2000 rubl göndərib. Növbəti şəxs deməli Moskvadan Tovuz rayonunun Böyük Qışlaq kəndindən bir qardaş 1500 rubl bazarlığa göndərdi. İndi o vəsaiti də əməliyyata istifadə edəcək. Növbəti şəxs Rusiyadan Kürdəmir rayonunun Xəlisə kəndindən bir qardaşımız 5000 rubl pul göndərdi. Növbəti şəxs Rusiyadan Moskva şəhərindən Tiriski Avlastan Gədəbəy rayonunun Qurudərə kəndindən bir qardaşımız 1000 rubl göndərdi və sonuncu şəxs yenə Gədəbəy rayonundan Şahin qardaşımız 1000 rubl pul göndərdi. Deməli, Elşən qardaş 2000 rublu da göndərən şəxsi mən deyim, yəni Ərzağa qardaş göndərmişdi. Siz isə qeyd etdiniz ki, yarı Ərzağımız var. Deməli, Ərzağımıza göndərən qardaş Moskva şəhərindən Hacıqabul rayonunun Talış kəndindən adını çəkilməsini istəməyən qardaşımız 2000 rubl Ərzağa göndərdi. Burada biz hesablayaq, görə Elşən qardaş üçün əlimizdə nə qədər vəsaitimiz var. Deməli, qeyd etdik ki, deməli, 1500 rubu, bu qardaşın göndərdiyi bazarı pulu, nə yazaq, deməli. Allah sənə özün yetdi, dada. Sağ olun. Sağ olun. Deməli, Hacıqabul rayonu. Hansı kəndi idi? Talış kəndi. Bizi deyə bir baxın, deyə deyə. Hacıqabul rayonu Talış kəndi. Zihnin yaxşıdır. Hı? Zihnin yaxşıdır. Yaddaşım yaxşıdır. Küçdür elə. Deməli, o da 2000 rubl. 2000 rubl. Deməli, Elşən qardaş, cəm şəkildə. Ruslan, mərhəbəni verim. Mərhəbəni. Maşallah, hava ilgəş istidir. Səhər sonra bir yaxın küləkli idi. Bu vaxtda həməsə bir çox olur. Gecə soyuq olur, hə. Nərdə havası
Həh, deməli, Elşən qardaş, 1697 manatdan sonra, deməli, əlimizdə var 2000, 3000, 8000, 10000, 12500 rubl. Deməli, bir də təkrar edirəm, 2000, 3500, 8500, 12500. Bir dəqiqə 12500-də hesablayaq. Deməli, Elşən qardaş, bax, 12000. 500 rublumuz etdi 331 manat. 331 manat. Bir də qoy hesablayaq. Hə, 331 manat. 331 manatın da üstünə gələk. Üstə gələk 1697 manat. 1697. Bərabər 2028 manat. Hal-hazırda Elşən qardaş 2028 manat əlimizdə və saatimiz var. Sağ olsun. Əziyyət çəkməyin. Əlbəttə onlar Allah köməkləri olsun. Allah ruhlarını qorusun. 28 manat. Allah əvəzin versin. Amin. Deməli, əziz izləyicilər, əziz qardaşlar, Elşən qardaşımızın ayağının əməliyyatı üçün hal-hazırda əlimizdə 2028 manat və saatimiz var. Yerdən deməli nə qədər qalır? Bir saniyə. 4472 manat. 4472 manatımız da olsa Elşən qardaşımızı buyur Niyamədin balamız kimi biz öz ayağının üstündə özü yeriməyə inşallah görüb şahid olarıq. Bugün sizlər necə ki sevindiniz Niyamədin balanın ayağının öz addım atıb yeriməsinə. Yox, əməliyyat olmuyordu. Bugünlərim Niyamədin qardaş 3 metr öz ayağını attı. Valla. Allah'ın möcüzəsinə bax. Qurban olum. Vallahi bax əziz izləyicilər, əziz qardaşlar, bax bugünkü videomuzda çox saylı izləyicilər zəhv vurdular. Qeyd etdilər ki, yəni o uşağın Elşən konkret deyək də burada açıq deyək. O uşaq baxımsızlıqdan, vitamin çatışmamazlıqdan, havasızlıqdan o şikirdə olubdur. Bilirsən Elşən, hara qovlar orada da qalıbdır. Əlbəttə, istənilən bir sağlam adamı. İstənilən bir sağlam adam, bax mənim, səni, digər sağlam adamı bircə ay üzü quylu krafatda yatırsalar, hamımız o şirdə olaraq. Ama bir sən nə? Əlaltı idman olur. Bilirəm, şəkilin Bakıdan deməli əzizlər. Hər gün otsun krafatda belə-belə əzələ yıxsın, yeriyiz. Niyamədin bala üçün, Niyamədin bala üçün, deməli İlyas balamıza verisivit kompüter göndərən qardaşımız bugünlərim danışıb şəkillər atıbdır. İnşallah 2-3 gün ərzində gələcək şəxsən İlhami anamızın həyətinə Niyamədin qardaşımız üçün bax nəzərdə tutulan deməli şeylər var idman üçün. Yüngüldür. Elə götürsən özün də çəkisi azdır. Elə getdisən öz 1 metr qoysan qabağa. Dəmir. Ay yaşa. Məndə var idi, onda niyə demə? Var indi. Vurmalı. Elə. Amma təkər də belə-belə, addım-addım yeriyiz. Var indi. Olmalıdır. Haradadır görəm, baxmaq olar ona. Bilmirəm. Ev yox, qapın gələndə baxar. Gələndə sabah gələrsiniz, deyəm ki, göstərərsiniz, olmalıdır. Hə, lap, lap yaxşı. Əlbəttə, sən 3 metr sərbəst. 3 metrdə bir sən nə demək? Ay, o uşaq danışa bilmirdi, ağzı söz tutub danışa bilmirdi. Bir sən nətər, bir də onun ayağının altına, bir də idman şeyləri var. Otduğu yerdə, qastiyanın bir-biri məşğul olsun, da çayı əzələ yıxsın. Qıçasında əzələ yoxdur. Bu çəkişdən sonra cəmiyyət gördü, o uşaq... Havasızlıqdan, o uşaq quruq nüsutqa o adam... Bax, deməli, əziz izləyəcəklər, sizdə yadınızdadır, Niyamədin balanı çəkəndə dırnaqları uzun sap-sarı. İndi oradan əsər əlamət qalmıyor. Rəngi, sənə rəngi, süd rəngi idi. Sifətdə qan yox idi, uşağın sifətinə qan gəlir. Uşaq söz tutub dili söz tutub salam sözünü deyə bilmirdi. İndi sərbəst danışır. İnşallah Allahın köməyi ilə Bakıya aparacağıq, həkimə də aparıb göstərəcəyik. İndi bir-iki həkimlə biz əlaqə saxlamışıq. Həkim bizə özü qeyd edir ki, vaxtını deyəcəm, götürün, gəlin. Onun üçün də yəni biz həkimin zəngini gözləyirik. Onun başında da problem var, deyəsən. Başda elə başda şiş var. Başda şiş var. Deməli, bax bizə o günləri bu görüm ki, zəng eləmişdi ki, ərik dənəsi, əriyin dənəsini dedi, yedirdin ona çox müsaidə. Gündə 6-7 dənə. Bax, banan hər gün nə qədər çox banan yesə o qədər xeyri var.
Banan kimi deməli vitaminli insan orqanizminə xeyir olan meyvə bəlkə də yox. İndi yəqin ki inşallah ona görə beynindədirsə problem gücdür. Hərəkət eləməlidir, yanılma olar. Bir də koleskada normal oturur. İnşallah belə yanı normal şəkildə oturur, yəni sənlə danışsın, sual ver, cavab versin. Amma yoxsa deyir, hara qoydur, orada da qardır. Allah yaxşı qardaşların canı sağ eləsin, ömrün uzun eləsin ki, yəni millətimizdə, cəmatımızda belə bir vəziyyət alanda onların yoluna qoya bilirlər, qoyurlar. Sağ olsun. İnşallah yəni Allah Taala həmişə onların, nətər deyim, öz qənadı altında saxlayar, canları sağ eləyər, qardaşları qoyur. Nə bilin, Allah həmişə onları var eləsin. Yaxşı ki var. Amin. Yaxşı ki onlar həyatda yaşayır. Allah anlayır. Amma izləyicilərimiz Rafiq, səndən möhkəm küsür. Niyə? Niyə sözü ki, izləyicilərimiz küsür də deyir, Rafiqdən küsmüşük. Yəqin ki, sən bilirsən. Nə deyir, mən səhvim varsa səhvimi düzəldirəm inşallah. Səhv odur ki, izləyicilərimiz deyir, mən ayrı vaxtda Rafiqi tərif edirdim, amma zincir söhbətində sən möhkəm deyirdim. Onu da həyəcanlı vaxtıma düşür, ey yoldaşlar, qardaşlar. Hə, bir davaya qarışın bunu. Elə bil, nətər xalam oğlu deyə düşdüsə bu anağa. Elə bil, məni qəşək döydü də. Elə bil, dalaşan qaldı əyində, məni döydü. Yox, bu tərsdə dediyin o birisini dedi, oğru bəli söhbədini. Hə, yox, o birisi güzəl. O birisini desəm, laf pis olar. Bəlkə qəbir sandıq söhbədini deyil. Hası? O gecə sağlıqdır qəbir sandığa. Özümə xoflandım bir şey. Şübhələndim özünüzə. Şübhələndim. Nəysə, bu biz qısa zarafatdır. İstədik Elşən qardaşın da eynini açaq. İzləyicilərimizin də üzündə bir az da olsa təbəssüm, gülüş yarada. Valla, Quran haqqı istəsən nəyəsə eləmək olar. Prosto, bu valideynlərin günahıdır hamısı. Allah hamd olsun. Deməli, əziz izləyicilər, əziz qardaşlar, bugünə olan ikinci videomuzu da yekunlaşdırırıq. Bir daha qeyrətli qardaşlarıma, anabacılarıma müraciət edirəm. Elşən qardaşımızın ayağının əməliyyatı üçün nəzərdə tutulan təxminən 5000 manata yaxın vəsait qalıb. Yoxsa 4000 nə qədər? 4000 nə qədər? 4000 nə qədər? 2000 nə qədər dedin yığılıbdır? 4472 manat əlimizdə deməli vəsaitimiz qalıb. İnşallah, yəni əziz izləyicilər, artıq mən sizlərdə müraciət etməyimi necə deyirlər, elə biləm ki, yəni artıqdandır, hər şeyi özünüz gözəl görürsünüz, özünüz bizdən daha da yaxşı bilirsiniz. İnşallah, ümid edirəm ki, Elşən qardaşımızın yerdə qalan 4472 manat vəsaiti də toplanar, cəmlənər Elşən qardaşımızla biz ayağa qaldıraraq. İnşallah. Bunun hamısı, əziz izləyicilər, görülən işlərin hamısı sizlərin, necə deyərlər, uğurudur. İstər maddi yardım göndərən insanlar, istər mənəvi dəstək olan insanlar. Yəni, bunun hər birində hamınızın, necə deyərlər, payınız var, hamınızın köməyiniz var. Bax, ürəyindən kömək etmək keçirən insanlarımız var. Şəhb bölməsində xoş sözlər, dualar edən insanlar var. Bax, o insanlara Allah Taala ruzi qismət etsin, var dövlət qismət etsin, o insanlar da necə deyərlər, öz arzu, öz istəyinə çatsın. Əziz qardaşlar, əziz izləyicilər, əziz Azərbaycan qeyrətli mərd oğulları, hər birinizin qarşınızda baş əyirəm, hər birinizə Allah Taaladan uzun ömür, can sağlığı arzu edirəm. Arzu edirəm ki, həmişə necə deyərlər, pullarınız xeyir işlərə qismət olsun, xeyriyə işlərinə qismət olsun. Allah Taala sizləri həmişə pis insanlardan, xəstəlikdən, dərddən, bəladan daimi uzaq eləsin. Amin, inşallah. Amin. İnşallah. Amin. Hər birinizi öpürəm, hər birinizi bağrıma basıram. Cəmi Azərbaycanımıza qucaq dolu salamlar olsun. Sağ olun. Sağ olun. Allah köməyiniz olsun. Amin. Amin.